Baçanın Nərmanov rayonu Ziya Binadov prospektində 4 avtomobilin toqquşması ilə nəticələnən zəncirvari qəza baş verib. Yağışlı hava şəraitində Hyundai markalı avtomobili yüksək sürətlə idarə edən sürücü idarəetməni itirərək maşınını qarşıda gedən Azsamant markalı avtomobila çırpıb. O da öz növbəsində digər 2 maşına, yəni Opel və Toyota markalı nəqliyyat vasitələrinə dəyib. Hadisə nəticəsində avtomobillərə ciddi ziyan dəyib. Azsamantda olan sərnişin xəsarət alıb. Hadisə yerinə yol patrul xidmətinin əməkdaşları cəlb olunub. Avtomobillər yoldan kənarllaşdırılıb. Qəzanın səbəbləri araşdırılır. Nurlan Vəfiq oğlu, Zami Qaslanov, APA TV